Bu Nardaran kəndinin qazı yoxdur. Qaz verilmir. Amma televiziyada o gün bazar günü hesabatda baxanda həmin o dövlətin məmuru deyir, Gürcüstanda erməni kilsəsinə Allaha xatir qaz verir. 26 noyabr qanlı Nardaran hadisələri xalqın inancına, kimliyinə və azadlığına qarşı yönəlmiş baskılara verilən ən qətiyyətli cavablardan biri kimi yaddaşlara həkk olundu. Nardaran sakinləri o gün fiziki təzyiqə və güc nümayişinə deyil, öz imanlarına, dəyərlərinə və ləyaqətlərinə sahib çıxmaq üçün səfərbər oldular. Dövlət strukturlarının planlı təxribatlarına, təzyiqlərinə və xalqın səsini susturmaq cəhdlərinə baxmayaraq, Nardaranlıların nümayiş etdirdiyi birlik və iradə bu torpaqlarda müqavimət ənənəsinin nə qədər dərin köklərə malik olduğunu bir daha göstərdi. Azərbaycanın azadlığa qovuşacaq gələcək nəsilləri tarix səhifələrimizi yazarkən, həmin günlərdə atılan güllənin yalnız Nardaran kəndinə deyil, Azərbaycan xalqına tuşlandığını qeyd edəcəklər. Bu hadisə tariximizin səhifələrində silinməz iz qoydu və gələcək nəsillər üçün ibrət dərsinə çevrildi. Nardaranın meydanından yüksələn səs ağrı və ədalətsizliyin hayqırtısı olmaqla yanaşı, zülmə boyun əyməyən, haqq yolundan dönməyən və qeyrətli dayanışma göstərən insanların səsi idi. Müqəddəs dəyərlər uğrunda çəkilən əzablar Nardaranı müqavimətin əsas ocaqlarından birinə çevirdi. Bu hadisə sonraki illərdə də haqq tərəfdarlarına güc, ruh və iradə verdi. Nardaran, milli kimliyinə sadiq qalmağın, təzyiqə tabi olmamağın və birlik ruhunun simvoluna çevrildi. Bugün qanlı Nardaran hadisələrinə baxanda biz təkcə hücumları və itkiləri deyil, həm də bir millətin sınmayan iradəsini, öz dəyərlərinə sahib çıxmaq əzmini və imanla çarpan qəlblərin birliyini görürük. Nardaran, zülm qarşısında əyilməyənlərin, haqqı müdafiə edənlərin və müqavimətin rəmzidir. Bu yaddaş unudulmur, çünki o günün qanı haqq yolunun silinməz möhrünə çevrilib.